Bu gün peyğəmbərin məşhur səhabələrindən biri olan Salman Əl-Farisin islama gəliş hekayəsini danışacağıq. Salman odu qorumaqla vəzifəli olan bir atəşpərəstin oğlu idi. Atası Salmanad odu qorumağı və digər ritualları öyrətmişdi. Belə ki, o, od sönməsini deyə bəzi işləri görər və ondan sonra evinə dönərdi. Bu onun işi idi. Onlar oda sitayəş edən məcusiydlər. Salman Əl-Farisi də davamlı olaraq məbədə gedib oda nəzarət edirdi. Salman deyirdi ki, Məbədə gedən yolda kiçik bir manastırı olan keşiş var idi. O həmişə yoldan keçərkən keşişin gecə və gündüz ibadət etdiyini, müxtəlif şeylər oxuduğunu və dualar etdiyinə eşidərdi. Görürdü ki, bu keşişin dini məcusilərin dinindən fərqli idi. Hər gün məbədə gedərkən kişinin oxuduğu dini ritualları dinləyən Salman bu dinlə yaxından maraqlanmağa başlayır. Nəhayət bir gün o keşişin yanına gedir və dini haqqında öyrənmək istədiyini söyləyir. Beləcə bu keşiş Salman Əlfarisiyə Xristian dinini təbliğ edir. Bir müddət sonra məcusilərin məbədində etdiyi işin mənasız bütpərəslik olduğunu görən Salman keşişin haqqında bəs etdiyi tək Allahlıq inancına çox sinir və gizlincə dinini dəyişir. Daha sonra bunu öyrənən atası Salmana zəncir vurur və evə həbs edir. Hətta ona dininə geri dönməsi üçün işkəncə belə edirdi. Çünki onun atası məbədin baş rahibi idi və övladının dinini dəyişdirməsi Onun üçün utanç mənbəyi idi. Nəticədə Salman bir müddət sonra öz evindən qaçmağa nail olur və o dövrlərdə Xristianlığın geniş yayıldığı Suriya bölgəsinə gedir. Keşiş isə atəşbərə rahibin övladını dinindən döndürdüyünə görə idama məhkum olunur. Salman Suriyaya qaçar kən Keşiş ona orada axtarıb tapması üçün başqa keşişlərin adına vermişdi. Beləcə Salman da keşişin göndərdiyi yerə getdi və getdiyi hər yerdə bu dini daha dərindən öyrəndi, Xristian olaraq həyatını yaşadı. Tələbəsi olduğu keşişlər də bir-bir dünyadan köçərkən onu başqa birinin yanına göndərirdilər. Və bu hal 4 dəfə baş verir. Hər bir keşiş vəfat edərkən filan adamın yanına getdiyə onu bir başqasına yönləndirirdi. Və 4-cü keşiş ölərkən dedi ki, "Artıq mən səni mənə göndərən dostlarımdan başqa Xristianlığı düzgün təbliğ edə bilən başqa heç kimi tanımıram. Xristianlığı düzgün şəkildə yaşayıb təbliğ edən artıq qalmayıb." Ancaq sən elə bir vaxta çatmısan ki, müjdələnən peyğəmbərin gəlməsinə çox az qalıb. Onu İsa peyğəmbər müjdələmişdir və onun bir neçə xüsusiyyəti vardır. Ancaq biz onun tam olaraq kim olduğunu bilmirik. Geyt və bu müjdələnən peyğəmbəri axtar. Salman onu harda axtaracağını soruşur. Keşiş isə ona sənə həmin peyğəmbəri təsdiqləyəcək 3 əlaməti bildirəcək. Birincisi onun xurma ağızları ilə dolu olduğu bir yerdə zühur edəcəyi idi. Onu xurma bol olan yerlərdə axtar. İkincisi, onun kürəyində peyğəmbərlik möhürü olacaq. Üçüncüsü isə o adam hədiyyə qəbul edəcək, lakin sədəqə qəbul etməyəcək. Beləcə Salman Suriyadakı insanlardan xurma ağızları bol olan yeri soruşmağa başlayır və ona Xeybər adlı yerə getməyi məsləhət görürlər. Xeybər Yəsrib şəhərinə yaxın bir yer idi. Sonra Salman Xeybərə necə gedə biləcəyini soraqlayır. Ona ticarət karvanlarının onu Xeybərə apara biləcəyini xəbər verirlər. Lakin Salman El-Farisinın həmin vaxt nə pulu, nə də bir yaxını var idi. O sadəcə kilsə rahibi idi. Buna görə də Xeybərə gedən ərəb karvanından onu da aparmalarını xahiş edir. Amma karvana qoşulan kimi tacirlər fikirlərindən dönür və onu tutaraq qul kimi satmaq qərarına gəlirlər. Beləcə azad bir insan kimi yaşayan Salman El-Farisi qula çevrilir. Daha sonra tacirlər onu Xeybərə gətirmək əvəzinə Yəsribdə, yəni sonrakı adı ilə Mədinədə yaşayan bir Yahudi ailəsinə satırlar. Və burada o illərlə qul kimi yaşayır. Bir gün Mədinədə peyğəmbərlik iddia edən birinin peydə olduğu xəbərləri yayılır. Hətta onun Mədinəyə köçəcəyi də deyilirdi. Yahudilər isə bu xəbərdən çox narahat olmuşdular. Çünki onlar gələnin Ərəblərin kralı olduğunu zənn edirdilər. Əlbəttə ki, bu onlar üçün böyük təhlükə idi. Salman el-Farisi deyir ki, bir gün oxurma yığarkən sahibinin qardaşı ilə olan söhbətini eşidir. Qardaşı onun sahibinə Ərəblərin kralının gəldiyini xəbər verir. Bu hadisə hicrətin birinci günü idi. Salman Əlfarisi bu anı 20 ilə yaxın idi ki, səbirlə gözləyirdi və onların danışığını eşidən kimi tez ağacdan düşür və həyəcanlı şəkildə sahibinin yanına gələrək, "O artıq burdadır, o gəlib" deyə gözlərini sahibinə dikərək uca səslə soruşmağa başlayır. Və bundan əsebləşən sahibi, "Bunun sənə nə daxli var? İşinin başına döndəyə" ona qışqırır. Salman geri dönərək xurma toplamağa davam edir. Və işi bitirdikdən sonra özünün payına düşən xurmalardan seçərək Peyğəmbər sallallahu alayhi və sallamın yanına gəlir. "Eşitmişəm bu şəhərdə yatsız. Bu xurmaları sədaqə olaraq məndən qəbul edin" deyərək nəzakətlə xurmaları Peyğəmbərə uzadır. Rasulullah izə səhabələrinə yeyin deyir, lakin özü xurmalardan yemir. Növbəti gün Salman əl-Farisi işini bitirdikdən sonra yenə xurma dolu bir qabla Rasulullahın yanına gəlir. Bu xurmaları məndən hədiyyə olaraq qəbul edin deyə nəzakətlə qabı uzadır. Peyğəmbər isə sahabelərinə yeyin deyir və bu dəfə özü də xurmalardan yeyir. Keşşin ona dediyi ikinci əlamətin də təsdiqləndiyini görən Salman çox həyəcanlanır. Xurma ağaclarının çox olduğu yer birinci əlamətidir. Peyğəmbərimizin hədiyyə olaraq gətirilən xurmaları yeməsi də ikinci əlaməti doğruluyurdu. Geriyə sadəcə 3-cü əlamət qalır. Peyğəmbərlik möhürü. Bu səbəbdən o, Rasulullahın arxa tərəfinə dolaşır ki, bəlkə belindəki möhürü gözü ilə görə bilə. Peyğəmbərimiz sallallahu alayhi və sallamsa, Salmanın nə istədiyini anlayır və möhürü göstərmək üçün geyiminin möhürü örtən hissəsini açır. Salman al-Farisi möhürü görər-görməz gözyaşlarına boğulur və Rasulullahın yanına gələrək əllərini öpməyə başlayır. Çünki o, axtardığını tapmışdı. Sonra o, peyğəmbərə başına gələnləri danışır. Peyğəmbər isə Salmanı köləlikdən azad etmək istəyir. Amma Salmanın ağası çox böyük miqdarda pul tələb edir. Salmanın azadlığı qarşılığında təxminən 150 xurma ağacı istəyirdi. Salman çaresizcə 150 xurma ağacını hardan tapacağını fikirləşir. Rəsulullah isə növbəti əkin vaxtı ona xəbər verməsini Salmandan istəyir. Növbəti əkin ili gəlib çatanda Peyğəmbər sallallahu alayhi və sallam öz əlləri ilə 150 xurma toxumu əkir. Və bir ilə həmin toxumlar yetişkin xurma ağacları halına gəlir. Və Salman Əlfarisi peyğəmbərimiz sallallahu alayhi və sallamın bərakəti ilə azadlığına qovuşur. Bu tipdə daha çox video üçün YouTube-da Bəyinə kanalına abunə olmağı unutmayın.